Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aktrisa Firuzə Balayeva ilə münasibətlərim yaxşı idi. Ancaq verdiyi müsahibədən sonra ümumi danışdığına görə ondan küsmüşəm. Firuzə xanımın o sözləri səsləndirməsi bizə xoş gəlmədi. Ən azından illərlə burada yediyi çörəyin xətrinə bunu etməməli idi. Bu sözləri Lentaz açıqlamasında tanınmış aktyor Müşfiq Şahverdiyev deyib. O, komediyaxanada aktrisa Firuzə Babayeva ilə həmkarı Ənvər Abbasov arasında yaşanan qalmaqala və aktrisanın iddialarına münasibət bildirib. Firuzə xanımla münasibətlərim yaxşı idi, ancaq verdiyi müsahibədən sonra ümumi danışdığına görə ondan küsmüşəm. Əvvəla onu demək istəyirəm ki, komediyaxana yaranan gündən oradayam və komandadan ilk dəfə gedən mən olmuşam. Bir çıxışdan sonra şəxsi məsələmə görə incidim və getdim. Ancaq bunu istimaiyyətləşdirmədim. Hər şeyi yoluna qoyub komandaya yenidən qayıtdım. Firuzə xanımın isə o sözləri səsləndirməsi bizə xoş gəlmədi. Kollektivdə ona qarşı pis hərəkətlər olmayıb. Ən azından illərlə burada yediyi çörəyin xətrinə bunu etməməli idi. Firuzə xanımın həyat yoldaşı şəhiddir. Özü də övladı ilə bircə kirayədə qalır deyə həmişə ona yüksək şəkildə hörmət qoymuşuq. Onun pulunu kəsmək kişiyə yaraşan hərəkət deyil. Bilirsiniz, biz hamımız çox yaxınıq, ailəyik. Ona qarşı nə söyüş eşitmişəm, nə də ona düşən pul kəsilib. Kimsə kiməsə əsəbləşəndə söyüş söymür güya. Bunu qırağa çıxarmaq nə dərəcədə düzgündür. Bu kollektivdəki insanlar ağılsız olsaydı, 3 ildir ölkədə birinciliyi qazanmazdı.